bu qərarı verənlər üçün də nə vaxtsa başucalığa gətirməyəcək. Bu qərarı verənlər bir gün vicdan əzabı çəkəcək. Bu sözləri Kanal 13 müsahibəsi zaman Ələsgər Məmmədlinin vəkili Adil Layıç bildirib. Əlavə edib ki, səsləndirilən ittihamın heç bir əsası yoxdur. Ələsgər beyin səhətində çox ciddi problemlər olmasına baxmayaraq, onun haqqında qondarma ittihamla 4 aylıq həbs qəti imkan tədbiri seçildi. Məhkəmə təqdimat və vəsadət təmin elədi, 4 aylıq həbs qəti imkan tədbiri tətbiq elədi. Halbuki heç bir maddi və prosedural əsaslar yoxdur. Ən önəmlisi də Aydın doktor da buradadır. Yəni o tibbi göstərişlərə əsasən məcburi şəkildə müdaxilə olunmalıdır. Tibbi müdaxilə olunmalıdır bədəninə. Bədənin 3 yerində şiş var. O hər an metastaz baş verə bilər. Səhhəti də normal deyil. Özü qeyd elədi ki, biraz nəfəs almada darlıq çəkirəm. Çox ehtimal boğazında olan şişlə bağlıdır. Yəni biz bu tibbi sənədi də məhkəməyə təqdim elədik. Təəssüflər olsun ki, heç bir əsas olmadan sadəcə qarşısında olan ittihamı və eyni zamanda təqdimat və sədəni təsdiq etməklə yetindi. Yəni bundan haqlı şikayət verəcək əlbəttə ki, özü sadəcə akademik fəaliyyətini və eyni zamanda ölkə üçün gördüyü işləri və ölkənin bir çox dövlət orqanlarında ekspert qismində çıxış eləməsini. Yəni bu tip məsələdə əsas yoxdur ki. Elə əsasızın olmamasındadır. Qəti olaraq yox, özü dedi ki, həqiqətən rəftar çox mədəni şəkildə olubdur. Yəni mən özüm gördüyüm qədər də belə rəftar normal şəkildədir. Həvalə olundu Bakı İstintaq Təchizxanasına, çox ehtimal Bakı İstintaq Təchizxanasına aparılacaq və dərmanlar vermişdi ona, Aydın doktorun təqdim elədiyi və eyni zamanda onun üzərində, qabların üzərində istifadə qaydaları da vardı. Yəni bizə söz verdilər ki, dərmanlar özünə təqdim olunacaq. Çünki bu qərarı verənlər üçün də nə vaxtsa başucalığa gətirməyəcək. Sabah mənim səhhətimdə bir şey olsa, ən azından daxili cəhətdən vicdansızlıqla üzrə qalacaqlar. 4 ay istəmişdilər, 4 aylıqda verdilər.